Salam Əziz Ədəbiyyat Akademiyası tələbələri. Kursumuzda təşkil olunmuş 16-cı dərsun izahı ilə qarşınızdayıq. Məntiqdə olan sualların hər ikisinin izahını bu videoda görmüş olacaqsınız. 51-76 arası sualları izah edəcəm. Vaxttir məndən keçək suallarımızın izahına. 51-ci sual. Ardıcıllıqlarla bağlı bir sualdı. Bir də elə də çətin deyildi. Diqqətlə baxmış olsanız, hədlər arasında hər hansı bir qayda-qanunluq tapa bilməyəcəyiniz. Birbaşa baxsaydınız əgər. 11 ilə 22 arasında düşünərdiniz ki, 2-yə vurub daha sonra 3 çıxıb Amma digər hallarda bu hədlər arasındakı belə bir qayda-qanunu tətbiq edə bilməyəcəyiniz. Əgər hədlər arasında heç bir belə qayda-qanunluq da tapa bilmirsinizsə, o halda ədədin rəqəmlərinə ayrı-ayrılıq baxmaq olar. Onları bir-birinə vurmaq, toplamaq kimi qayda-qanunluqlara baxa bilərsiniz. Məsələn, biri-birə vursaq alınacaq 1. 2 dəfə 2 4, bir dəfə 9 9. Baxın 1 4 9. Bir-birin kvadratıdır. 4 2-nin, 9 3-ün. Daha sonra gəlməlidir 4-ün kvadratı gəlməlidir. 4-ün kvadratı bizə verəcək 16-nı. Cavabımız nə olmalıydı? Hasili, rəqəmləri hasili 16-ya bərabər olan bir ədəd olmalıydı. Diqqətlə baxaq, o da hansı variantda var? E variantında var. 8 dəfə 2 o, bizə 16-nı vermiş olacaq. Deməli, növbəti 4-ün kvadratı gəldi, 4-ün kvadratı 16 elədi. Rəqəmləri hasili 16-ya bərabər olan bir variant götürməli idik. Davamında isə 5 dəfə 5 25, 4 dəfə 9 36 və 1 vurulsun 7 vurulsun 7 isə bizə 49-u vermiş olacaq idi. Keçək 52-ci suala. Çəkim nisbətləri ilə bağlı bir sual tipidir. Diqqətlə baxmış olsaq, sətir-sətir baxdıqda cavab rahat şəkildə çıxırdı. 1-ci şəkildə, 2-ci şəkildə və 3-cü şəkildə. 1-ci və 2-ci şəkili üst-üstə qoyaraq biz 3-cü şəkli almışıq. Eyni qaydada. 2-ci sətirə baxın. Yenə 1-ci və 2-ci şəkli üst-üstə qoymaqla biz 3-cü şəkli almışıq. Dəqiq şəkildə də görə bilərsiniz məsələn. 1-ci şəkli 2-ciyin üzərinə çəkməyə çalışaq. İlk növbədə bu xətlərimizi çəkək. Bu xətləri çəkdikdən sonra başqa hansı belə xətlərimiz var? Mərkəzdə bir xəttimiz var, o onsu da çəkilib və kənarda belə bir xəttimiz var, onu da çəkək. Baxın, bizim sonuncu çəkdiyimiz variantla 3-cü şəkildə verilmiş variant tamamilə bir-birilə eynidir. Deməli, sadəcə 1-ci şəkli və ya 2-ci şəkli 1-incinin üzərinə çəkir və ya 1-incini 2-incinin üzərinə çəkir. Eyni qayda-qanunu son sətirimizdə tətbiq edək. Baxın, bu tip testləri birbaşa cavab variantları ilə işləsək çox rahat olacaq sizin üçün. Məsələn, ikincini birindən üzərinə çəkmiş olsaq. Bu kiçik diaqonal xətti gəlib burdan çəkəcək. Baxın, sol yuxarı küncdə bir dənə diaqonal xəttimiz var və istiqaməti bu şəkildə verilib. Belə deyil, amma ayağa baxın, istiqamət tərsinə verilib. Ay yanlışdır. B-də var, doğrudur. C variantına baxın, orada heç diaqonal xətt verilmir. C yanlışdır. Digər variantlar hər halik doğrudur. Daha sonra baxaq bu hissəyə. Baxın, burdakı kiçik xəttimizə. Bu xəttimiz buranı yenidən tamamlayacaq. Deməli bütöv bir, bir düz xəttimiz olmalıdı kvadratın mərkəzindən keçən. Amma baxırıq ki, B variantında həmin isə boş verilib. Deməli B variantı yanlışdır. Qalib bizim D və E variantlarımız, indi baxaq onlara. E variantındakı fərqə baxın. Burada böyük bir boş hissəmiz görsənir. Amma biz ikinci və birinci şəkli bir-bir üzərinə çəkib tamamladıqda görürük ki, birinci şəkildə burada belə bir kiçik hissəmiz var. Yəni bütövlükdə belə bir diaqonal xəttimiz keçir. E variantında isə bütövlükdə diaqonal xəttimiz keçməyib. Yəni bu hissə boş qalıb. Ona görə də deyəcək ki, E variantı yanlışdır. 52-ci sualın cavab olacaq D variantı. 53-ə baxaq. Məddi məntiq təhlilə bağlı bir test tipidir. Yazılıb ki, A, B, E, K, L və U hərflərindən istifadə edərək mənalı və mənasız 6 hərfli sözlər yazılıb. Bu zaman aşağıdakı kimi qaydalar tətbiq olunub. Deməli, biz burdakı 6 hərfdən sözlər düzəltməliyik. 6 hərfli sözlər düzəltməliyik. Mənalı və mənasız olmasın heç bir əhəmiyyəti yoxdur. İndi baxaq. Amma şərtlərimiz var. Mütləq şərtlərə riayət etməliyik. A hərfi K-dan əvvəl yazılıb. A hərfi K-dan əvvəl yazılıbsa, bura A yazaq, bir az sonrasına da K yazaq. A ilə K arasında bir hərf var və bu samit hərfdir. Baxın, birinciyini yazdıq. İkinci cümlədə deyib ki, A ilə K arasında bir hərf var və bu samit hərfdir. İndi baxın. A ilə K samit birinci səhifə hərfləri çıxıq, çünki A ilə K arasında samit hərflər olmadı. A, İ, U bunları üzərinə xətcək. Daha sonra K onsuz da verilib, A ilə K arasına yenidən bir dənə K necə ola bilər axı? K da getdi. Qalıb B və L. İndi baxaq. Bura hansı olacaq? B olacaq yoxsa L olacaq? Hələlik hər ikisini yazaq. Hansı doğru olmuş olsa götürüb onu yazmış olacağıq. İndi baxaq üçüncü cümləmizə. Üçüncü cümlə nə yazılıb? Y hərfindən dərhal sonra sait hərf yazılıb. Baxın, y-ni yazırıq. Y-dən sonra dərhal sait hərfi gəlməlidir. Ya a gələcək, başqa hansı hərflərimiz var sait? Ya da u gələcək. Y-dən sonra ya a gələcək, ya da ki u gəlməli olacaq. Bu şəkildə bunları da bir kənardan yazaq. B hərfi u-dan dərhal sonradır. B hərfi u-dan dərhal sonradırsa, bunu da bir kənardan yazaq yenə. B hərfi u-dan dərhal sonradır. Hər birini yazdıq və indi baxın, bu cümlə bizim işimizə çox kömək olmuş olacaq. B hərfi u-dan dərhal sonra gəlsə, baxın, biz bura b hərfinin yazmış olsaydıq, dedik ki, ya b olacaq ya l olacaq, a ilə k arasında. B hərfinin bura yazmış olsaydıq, b hərfi dər a-dan dərhal sonra olardı, u-dan dərhal sonra olmazdı. Deməli biz a və k arasına b hərfinin yaza bilmərik. A və k arasına l hərfinə yazacağıq. U-dan sonra dərhal sonra isə b-ni yazmış olacağıq. Bu hərflərlə necə alt hərfli söz yaratmaq mümkündür? Yazmaq mümkündür. İndi baxmalıyıq buna. A R K ardıcıllığı bizdə dəqiqdir. Daha sonra U B ardıcıllığı var və o bilir ki, E hərfinə sonra bir sait səsimiz gəlir, sait hərfinimiz gəlir. Düşünək ki, E hərfindən sonra gələn saitimiz A-dır. Baxın, birinci ehtimalımız. E-dən sonra gələn A-dır. A L K ardıcıllığı onsuz da var və U B ardıcıllığını bir yerdən yazmalıyıq. Bunu da yazarıq ən sona. Bu olar birinci ehtimalımız. İndi ikinci ehtimala baxaq. Yenə Bu səfər U B-ni əvvələ atarıq. Y-dən sonra yenə A gələr. AL kartıcılığı olduğu kimi onsuz da qalmalıdı. Bu oldu ikinci ehtimalımız. İndi baxaq üçüncü ehtimala. Üçüncü ehtimalımız nə ola bilər? Baxın, demişdik axı Y-dən sonra gələn dərhal sonra Sayt hərfi gəlib. Yəni Y-dən sonra U da gələ bilər. Y-dən sonra U da gələ bilərsə, baxın Y-dən sonra U gələr, sonra U-dan sonra məcburi B gəlməlidir, ondan sonra da A, L və K gəlməlidir. Bu olar üçüncü ehtimalımız. İndi baxaq başqa ehtimalımız var ya yox. 4-cü ehtimalımız görək yarada bilərikmi? Baxın, bu səfər düşünək ki, A l K əvvəldə gəlib, burdakı E U B ardıcıllığı isə E U və B ardıcıllığı isə bizdə sonda gəlib. Belə bir ehtimalımız da var. Birbaşa E ilə A arasındakı A ilə də rahat şəkildə görə bilərsiniz. Baxın, Y-dən sonra A gəldi, U B sonda gəldi, U B əvvəldə gəldi. 2 ehtimalımız belə yarandı. Y ilə A arasında, 2 ehtimalımız da Y ilə U arasında yaranır. Y ilə U Əvvəldə gəlir, yeyil u sonunda gəlir. Cəm olur 4 ehtimalımız. Deməli, doğru variantımız olacaq əli üstə C variantı. Keçək 54-cü suala. Rebuslar mövzusu ilə alqoritm test tipidir. Nisbətən ardıcıllıqlarla da əlaqəli. Ümumiyyətlə ə, ədədlərlə bağlı testlərimizin hamısı bir-birinə bağlı olur. Operatorlar olsun, ardıcıllıqlar olsun, rebuslar olsun, oxşar qaydalar tətbiq edilir hər zaman. Birbaşa baxaq. Baxın, kvadratlara bir baxaq. Dairələrə də bir baxaq. Müəyyən bir ardıcıllıq şəklində. 3-dən 5-ə 2 vahid artıb, 5-dən 3-ə 3 vahid artıb. Daha sonra geridən əvvələ gələk, elə rahat şəkildə müəyyən etmək üçün. 3847 nə qədər artıb? 9 vahid artıb. Daha sonra 8 vahid, 7 vahid indi nə artmalıdır? 6. Həqiqətən 17-nin üzərinə 6 gəldidə biz 23 vermiş oluruq. 6-dan bir öncə isə 5 artmış olacaq. Deməli elin yerinə olmalı idi 12. 12-5 vahid artardı, olardı 17. Eyni zamanda 8 də 4 vahid artardı, olardı 12. Elimiz oldu 12. İndi baxaq nəyə kaya. Kaysa dairələrin olduğu hissədədir. 614735K ondan sonra düşü başağa. Baxın, istəsiz rəksinə də gələ bilərik. Çünki baxın, burada elə baxanda gördük ki, məcburən e, sona baxmamalıyıq ki, biz artımları və azalmaları rahat şəkildə müəyyən edə bilək. 5-5 arası sıfır artımdır. 7-dən 5 2 azalıb, 11-dən 7 4 azalıb, 17-dən 11 6 azalıb. Baxın, 0 2 4 6 cüt rəqəmlərdə elə deyil növbətinə gələcək. 6-dan sonra gəlməlidir 8. Deməli, k 8 vahid azalanda 17 alınır. Bura da olacaq 25. Daha sonra 10 olacaq, 12 olacaq və 14 olacaq. Həqiqətən 61-dən 14 çıxanda 47 qalır. 47-dən 12 çıxanda 35, 35-dən 10 çıxanda 25, 25-dən 8 çıxanda 17, 17-dən də 6 çıxanda 11. Bu qaydada davam etmiş olacaq. K-miz də oldu 25. Cəmini istəyir, cəmi bizə 37-ni vermiş olacaq. O da B variantında verilmiş. L4-ün sualı da B olduğuna görə keçə bilərik növbəti sualın izahına. Baxaq 55-ə. Yenə şəkil münasibətləri ilə bağlı bir test tipidir. İlk növbədə bizə verilən birinci verilən qayda qanlılığını müəyyən edəcəyik, ondan sonra eyni qayda qanlılığını ikinci şəkilimizə tətbiq etmiş olacağıq. Baxaq. Əgər birbaşa Qayda qanlığını necə möəyyənləşdirə bilərdik? Görürük ki, şəkillərimiz sadəcə yerini dəyişib. Baxın, burada plusa verilən bu fiqurumuz, qara plusumuz burada keçib bu hissəyə. Yerlər necə dəyişdiyini hansı üsulla möəyyənləşdirəcək? Baxın, əvvəlcə 1, 2, 3, 4 deyər rəqəmləmiş olsaq. 1-ci şəkilimiz keçib hara? 2-nin yerinə. 1 gəlib bura. 2-ci şəkilimiz hara keçib? Gəlib bu hissəyə. 3-cü şəkilimiz hardadır? Gəlib bu hissəyə. 4-cü şəkilimiz isə qalxıb bu hissəyə. Eyni qaydada biz 1 2 3 4 də rəqəmliyik. Daha sonra yerlər necə dəyişəcək? Olacaq 4 1 2 3 şəklində yerlər dəyişmiş olacaq. İndi baxaq. 1-ci şəkilimiz gəlməli də hara? Bu hissəyə gəlməli idi, elə deyil. 1-ci şəkilimiz bu hissəyə gəlməli idi. Amma diqqət yetirək. Şəkillərimiz əvvəlcə yerlərini dəyişdikdə necə dəyişirdi? Bunun üzərindəki rəqəmləri silim də hahdən görəsiz. Məsələn buna baxaq. 4-ün şəkil keçir 1-incinin yerinə. Necə keçir? Burdakı qara kilosumuz aşağı doğru baxır, amma burada baxırıq ki, sağa doğru baxır. Deməli sağa doğru və ya sağ təqrinin əksi istiqamətində 90 dərəcə fırlanıb. Bu istiqamətə fırlanıb. Bu halda biz də eyni qayda-qanunluğu digərlərinə də tətbiq etməliyik. Məsələn, onun bir yerdə də sübut edək. Buna baxın, burdakı qara kvadratımız aşağı baxır, burada qara kvadratımız sağa baxır. Yenə yəni, 90 dərəcə fırlanma var. Eyni qayda-qanunluğu biz də tətbiq etməliyik. Məsələn, burdakı birinci şəklimiz keçməli, burada ikinci hissə elə deyil. Və necə olmalıdır? 90 dərəcə fırlanmalıdır. Baxın, bu kiçik qara kvadratımız sağa baxır. Baxmalıdır hara? Yuxarı. İndi həmin hissələrə baxaq. Bu hissələrimizə hər birinin variantda baxaq görək hansı da uyğundur, hansı da uyğun deyil. Baxın, A variantında hara baxır? A variantının ümumiyyətlə həmin hissədə olan şəkil bu şəkildə eyni deyil. Baxın, burada 3 dənə qara kvadratımız bir-birinə bağlantıldı. Bu isə düşən qara kvadrat bir-birinə bağlantıl deyil. B variantında yalnız 2 qara kvadrat verilib. Yanlışdır. C varianta baxın, doğru verir. Bir-birinə bağlı üç qara kvadrat və istiqamət də doğrudur. Burada sağa baxırdı, burada isə yuxarı baxmış olacaq. Baxın, D variantında yenə üç qara kvadratın üçü də bir-birinə bağlı tıl deyil, deməli doğru deyil. D variantı yanlış olmuş olacaq və E variantı baxın, tamamilə hələlik doğrudur. 2 variantımız qaldı. E variantı və C variantı. İndi digər hissələrimizə baxaq. Digər hissələrimizə baxandan sonra variantlar arasındakı və ya variantlar arasındakı birbaşa fərqə baxaq. Sürətli yazmaq üçün Deməli, E variantda bu hissədə bu fiqurumuz var. C variantda isə bu fiqurumuz var. Həmin hissəyə hansı fiqur gəlməliydi? 4-cü fiqur gəlməliydi. Yəni bu gəlməliydi. Elə birbaşa baxın, istiqaməti təyin etməyə çalışmayın. Belə bir diaqonal formada kvadratlar bir-birindən bağlıdır. Amma C variantına baxın. 3 üç kvadratın üçü də bir-birindən bağlıdır. Deməli C variantı yanlışdır. Amma E variantı tam doğru olmuş olacaq. Deyəcəyik ki, 55-ci sualda da doğru variantımız E variantıdır. Bu da aydın olmuş olduysa keçək 56-cı sualımıza. 56-cı sual. Qeyri-aşkar operatorlarla bağlı bir sual tipidir. Çox da çətin deyil, həqiqətən. 23 və 41-dən 24, 24 alınmalı idi. Necə ala bilərik? Baxın. 2-ni vuracağıq 3-ə, alınacaq 6. -a. 4 dəfə 1 də 4. 6 dəfə 4 də bizə 24 verirmiş olacaq. Bunu sürətli şəkildə necə görə bilərdik? Məsələn, 90 bizə ipucu olaraq verilmişdi əslində. Çünki 90 ədədindən qeyri-aşkar operatorlar ilə də çox istifadə olunmur. Necə alınır? Əgər rahat yol düşünəcəyikdi ki, hə 9 * 10-dur. 90-ı bu şəkildə rahat görə bilərdi və ya 80 olmuş olsa belə. 80-i biz necə görə bilərdik? 8 vuruşun 10 şəklində. İlk ağlımıza gələn onsuz da bu olacaq idi. 90-ı 9 vuruşun 10 kimi düşünülmüşüksə, 9 və 10-u hardan aldığımızı axtarmalıyıq. 9 və 10-u da necə almışıq? 1-i vurmuşuq 9-a alıb 9, 2-ni vurmuşuq 5-ə alınıb 10. Daha sonra 9 dəfə 10 da bizə 90-ı vermiş olacaq. Eyni qaydada. 2 dəfə 6 12, 2 dəfə 2 4. də 4. 12 ilə 4-ü buranda bizə 48 vermiş olur yenə. 72 14 verir. Bir dəfə 6 isə 6-nı verir. 14-ü də biz 6-ya vuranda bizə nəyə vermiş olacaq? 74-ü e, baxaq 84-ü daha doğrusu 74 deyirəm. 84-ü vermiş olacaq. Daha sonra 56-nın sualda da doğru variantımız A variantıdır. İndi baxaq 57-ci suala. 57-ci sualımız mətn məntiq təhlili ilə bağlı bir sual tipidir. Bizə verilib ki, K, N, X, Y və Z binaları haqqında aşağıdakılar məlumdur. Binaların hamısı yan yanadır. 5 dənə binamız var və onların hər biri yan-yana olmuş olacaq. Onlarla bağlı müəyyən şərtlərimiz var. İndi baxaq, bir-bir şərtlərimiz oxuyaq. 2 bina 2 mərtəbəlidir, digərləri 3, 4 və 5 mərtəbəlidir. N və Y yan-yana deyil. Artıq bilirik ki, N ilə Y yan-yana ola bilməz. Bir kənarda bunu qeyd edək. N bərabər deyil Y-ə. Yəni ona yanaşı deyil. K vəziyyətinin bir tərəfləri boşdur. Baqın, bu nə deməkdir? K və Z-in bir tərəfi boşdursa, ya K əvvəldə gələcək, Z sonda gələcək, ya Z əvvəldə gələcək, K sonda gələcək ki, hərəsinin bir tərəfi boş olmuş olsun. Bunları qurmağa çalışacağıq indi. Əvvəlcə yazaq K, sonda yazaq Z. Digər tərəfdən bu birinci etmamız olsun, ikinci etmamız olsun Z, sonda da olsun K. M və Y də yan-yanaşı deyir, bunları bilirik. Artıq bunlarda demək olar ki, istifadə etmişik. X Y-dən bir mərtəbə kiçikdir. X Y-dən bir mərtəbə kiçikdirsə Bunlar hansılar ola bilər? Baxın, 2, 3, 4 və 5 mərtəbəli hər biri ola bilər əslində. Məsələn, 14 ola bilər, 15, 13 ola bilər, 14, 1 və ya 12 ola bilər, 13. Hər biri ola bilər. Bunu hələlik saxlayırıq. Y ilə K yanaşıdır və ondan 2 mərtəbə kiçikdir. Baxın, Y-nin yanına K yazaq, daha doğrusu K-nın yanına Y yazaq burada və ya burada. Hər ikisini yazaq. Biri digərindən 2 mərtəbə kiçikdir. Bu hansılar ola bilər? Əgər K-mız tutaq ki 4-dürsə, Y-ğimiz olacaq 4. Və ya kamız 3 isə y-imiz olacaq 5. Bunu hələlik qeyd edək və sonuncu növbəti bir cümləmizə baxaq. Növbəti cümlədə yazılıb ki, n iki mərtəbəli x 4 mərtəbəlidir. Deməli, iki mərtəbəli ndirsə, biz artıq k-ya y-ə 2 4 verə bilmərik. Bu halda məcburuq k-ya verək 3-ü, y-ə verək 5-i, aralarında 2 mərtəbə fərq olsun. Eyni qaydada y-imiz olur 5, k-miz olur 3 və x-imiz 2-dir. Nimiz isə, daha doğrusu, ximiz 4'dür, Nimiz isə 2 mərtəbəli binalardır. Bunları da qeyd etdik. Növbətə nəyə baxacağıq? Baxın, N 2-dir, X 4-dür, K üstü Y 5-dir. 3, 4, 5-i istifadə etdik, 2-ni istifadə etdik. Bir dənə hansı mərtəbə qalıb? Yazılmışdı 2 mərtəbəli bina, 2 dənədir. 2 dənə 2 mərtəbəli binamız var. K-miz olmuşdu 3, Y-imiz olmuşdu 5. Deməli bir dənə Z qalır. Z də olacaq digər 2 mərtəbəli bina. Artıq bunu da tapmışıq. İndi baxaq. X-in sol tərəfindəki binanın n olduğu məlumdursa, X-in sol tərəfindəki bina hansı olacaq? n olmuş olacaq. Bunu hara yerləşdirə bilərik? İstənilən halda əvvəllə və sona yerləşdirə bilərik. Məcburiq mərkəzə yerləşdirək. Çünki əvvəldə və sonda mütləq k və z-dən biri olmalıdır. Əvvələ yerləşdirmiş olsaq, n veksi bu şəkildə bura yerləşdirəyik. Digər halda da n veksi bu şəkildə bura yerləşdirərik. Bu halda 5 binanın 5ini də qurmuş olduq. İndi baxaq başqa, bizə nə deyilir? Baxın kx-lə 1 kx-dan 1 mərtəbə kiçikdir. Əvvəldə bir dənə şərtimiz var idi, ondan istifadə etməli idik. Baxın bura. NV y yan-yana deyil. Burada da yazmışıq. N ilə y yan-yana deyil. Amma baxırıq ki, birinci ehtimalımızda y ilə n yan-yana düşmüş olur. Deməli bizim birinci ehtimalımız yanlışdır. Amma ikinci ehtimalımızda heç bir problem yoxdur. Ona görə birinci ehtimalımızı silirəm. Qalır bir dənə ikinci ehtimalımız. Baxın, nx-in solundadır. Z və k-nın bir tərəfləri boşdur. y k yan-yanadır. y ilə n yan-yana deyil. Bütün şərtlərimiz ödəyirik. Bu halda Z 2 mərtəbəli idi, N 2 mərtəbəli idi, X 4'dür, Y 5'dir, K da 3'dür. Mərtəbələrimiz də doğrudur, heç bir problemi yoxdur. Bizdən nə istəyirdi bu halda? Soldan 4-cü bina hansıdır və neçə mərtəbəlidir? Baxaq, 1 2 3 4. Sonuncu binamız oldu. Soldan 4-cü binamız oldu Y və o 5 mərtəbəlidir. Deməli, doğru variantımız olacaq B variantı. 58-ci suala baxaq. Şəkil münasibətlərlə bağlı bütöv tipdir və ya rebuslarla bağlı belə də deyə bilərik, hər kəsin ortaq test tipidir. Sadəcə hər iki halda nə demişdik? Şəkil münasibətlərində olsun və ya rebuslarda olsun. Fiqurların tərəflərini saymaq mümkündürsə nə olursa olsun fiqurların tərəflərini saymalıyıq. Çünki çox hallarda həmin fiqurların tərəfinin saymaqla bağlı hər hansı bir qayda qanunluq çıxmış olacaq. Baxın. Beşbucaqımız var, beş tərəf var, daxilə üç bucağımız var, üç tərəf var, mərkəzdə 2 yazılıb. Deməli 2, 3 və 5-dən bizə nə alıb? 30 alıb. Necə ola bilər? Onlar bir-birinə vurmaqla. 2 dəf 3 = 6, 6 dəf 5 = 30. Deməli 2-ni vurur 3 bucağının tərəflərinin sayına və vurur 5 bucağının tərəflərinin sayına. 2 dəf 3 = 6, 6 dəf 5 = 30 verilmiş olacaq. Digər tərəfdən baxın, 3-ü vuracaq nəyə? 3 bir dənə düzbucağın içərisindədir. 4 tərəf var burda 4-ə, o da bir dənə neçə bucağın içərisindədir? 6 bucağının içərisindədir. Yəni 6 tərəfi var. Vuracaq 6-ya. Bizə nəyə vermiş olacaq? 3 dəfə 12, 12-ni də 6-ya vura biləndə 72, 70 olacaq. Deməli qayda-qanunluğumuz doğrudur. İndi nə edəcəyik? 2-ni vuracağıq nəyə? Baxın, bu onun içindədir. 4 tərəf var. Vurduq 4-ə. Daha sonra bir dənə düzbucaqlıqımız var. Yenə vurduq 4-ə. Daha sonra ən sonda bir dənə üçbucaqlıqımız var. Bunu da vurduq 3-ə. Bizə nəyə vermiş olacaq? 7 dəfə 2 dəfə 4, 8 dəfə 3-də 12. 8 də 12-yə vura biləndə bizə 96-nı vermiş olacaq. Deməli doğru variantımız D variantıdır. Çox çətin sual deyildi, nisbətən rahat şəkildə görünən sual idi. Biz indi 58-ci sualda cavablandırdıqsa, keçək 59-cu suala. Yenə şəkil ardıcıllıqları ilə, şəkil münasibətlərlə bağlı bir test tipi verilib. Hissəyə isə baxmış olsaq rahat şəkildə tapa bilərdik. Bu tip testlərdə nə demişdik? Mütləq fərqli hissələrə baxmalıyıq. Məsələn, burdakı ağ hissələrə baxmanın artıq elə də mənası yoxdur. Bütöv şəkil dağlara baxsaq, bəli İpucu olmuş olacaq. Məsələn, baxın, belə bir ox keçirmiş, xətt keçirmiş olsaq və bir övrə ox keçirmiş olsaq. Oxumuz sağ yuxarı baxır, burada sağ aşağı baxır, burada sol aşağı baxır, burada sol yuxarı baxır. İndi nə olacaq yenə? Növbəti dəfə yenə sağ yuxarı baxmış olacaq, bu istiqamətdə baxmış olacaq. Buna səssə məsələn müəyyən variantlar silə bilərik. Amma daha asan yolumuz nədir? Hisəsə fərqli istidlərə baxaq. Məsələn, baxın, burdakı ağ üçbucağımız solda, aşağıda, sağda Beynə solda verilib, belə deyil. Solda veriləndən sonra harda verilməlidir? Aşağıda verilməlidir. Deməli, ağ üçbucağımız olmalıdı aşağıda. B variantı, A variantı getdi. Növbətə baxaq xara. Məsələn, kvadratlarımızın yerinə baxaq, qara kvadratların yerinə baxaq. Sol aşağıdadır, sol yuxarıdadır, sağdadır, yenə sağ aşağıdadır. Növbət hara gəlməlidir? Məcburdur gəlməlidir bura. Saat əqrəminin əksi istiqamət, saat əqrəbi istiqamətində hərəkət edirdi. Məcbur gəlməlidir bu hissəni tutmalıdır. Hansı variantda o hissəni tutmur? Baxın, E variantı o hissəni tutmur. Yəvarı e etməli yanlışdır. Daha sonra qalıb bizim C və D variantları. Onlar arasında sadəcə seçim etməliyik ki, baxaq C variantı və D variantı arasındakı fərqlərimiz hansılar olmuş olacaq. C variantında bu hissəmizdə, baxın bu fiqurə baxaq, D-də də yenə həmin fiqurə baxaq. Görürsüz ağ hissələrin yerləri fərqli verilib. Birində ağ yuxarıdadır, birində aşağıdadır. Eyni hissəyə baxaq bütövlükdə. Bağın ağ hissə aşağıdadır, soldadır, yuxarıdadır, sağdadır. Yenə müəyyən bir qaydada hərəkət var. Növbəti bir dəfə tərəhərəkət etmiş olsa hara baxacaq? Ağ səmiz baxmış olacaq aşağı. Sanki necə hərəkət edir? Saat əqrəbi istiqamətində hərəkət etmiş olacaq yenə. Aşağı baxan hissə olmalıdır. Ağ hissə olmalıdır aşağı baxan. Hissə də aşağı baxan tərəfdə C variantda baxırıq ki, ağ səmiz baxır yuxarı. Deməli C variantda yanlışdır. Qalıb gələn D variantı 59-cu sualda da doğru variantımız olacaq D variantı. İndi keçək növbəti sualımıza. 60-cı sualda yenə mətnin məntiq təhlilə bağlı bir sual tip verilib. Oquyaq ikinəbədə mətnimizi. Yarışlardan birində A, B, C, D və E adlı şəxslər ilk beş yeri qazanmışlar. Qazanılan beş yer haqqında aşağıdakılar məlumdur. A ilə B arasında 2 nəfər var. Baxın, tutaq ki, A yuxarıda gəlib, B aşağıda gəlib və ya B yuxarıda gəlib, A aşağıda gəlib. Bunlar arasında 2 nəfər var. Bu birinci ehtimalımız olsun, bu ikinci ehtimalımız olsun. Əgər y sonuncu deyilsə, yen istənilən halda sonuncu deyil. Bunu yazaq, qeyd edək burda. C A-dan dərhal sonra ıı, gəlib. C A-dan dərhal sonra gəlibsə, baxın C-ni ya bura yazarıq, yazarıq bura. B ilə D arasında 3 nəfər var. Baxın B ilə D arasında 3 nəfər varsa, biz B-ni D-ni hara yaza bilərik? D-ni məsələn yaza bilərik bu hissəyə bir yerə. B ilə D arasının 3 nəfər olduğu üçün, məsələn D-ni yazarıq bura. Yeni sonumuzu isə yaza bilməyəcəyik. Yəni məcburen onsuz da yeni yazmalıyıq bura. B ilə D arasında baxın, həqiqətən 3 nəfər olmuş olur. A, C və E. Amma artıq biz D-ni bura yaza bilmərik. Onda B ilə D arasında heç kim olmuş olmayacaq. Amma biz dedik 3 nəfər olmuş olacaq. Belə bir ehtimalı rahat şəkildə qura bilərik. Baxaq digər tərəfdə bu ehtimalı qurmaq olardı mı? B ilə D arasında 3 nəfər olduğu üçün biz D-ni qura bilərdik bura. E-ni də qura bilərdik bu hissəyə. İndi bizdə nə istəyir? Bu halda B ilə D arasında 3 nəfər var. Baxaq bütün e, şərtlərimiz ödəyirmi? Cəhadın dərhal sonra gəlib B ilə D arasında 3 nəfər var. B ilə D arasında, arasında da 3 nəfər var, ha. A ilə B arasında da 2 nəfərimiz olmuş olacaq. Baxın, bu halda A ilə B arasında neçə nəfərimiz var? 1 nəfərimiz var. Amma burada görək A ilə B arasında 2 nəfər var. Deməli ikinci etmanımız ödəməmiş olacaq. Birinci etmanımız ödəməmiş olacaq, ancaq baxacaq ikinci etmana. İkinci etmanımız tam doğrudur. Bu halda bizə nə istəyir? be sonuncu olmuşdur. Baxaq, həqiqətən be sonuncu olub. Birinci şərtimiz doğrudur. Mütləq hansılar doğrudur, onları tapmalıyıq. Yazıb ki, A ikinci olmuşdur. Baxaq, həqiqətən A ikinci olub. Deməli bu da doğrudur. Üçüncü cümlədə nə yazılıb? E dördüncü olmuşdur. Baxın, birinci, ikinci, üçüncü və dördüncü. Həqiqətən E dördüncü olub. Deməli bu şərtimiz də doğrudur. Doğru variantımız oldu 1, 2 və 3. Yəni hər biri doğrudur deyəcək D variantı bizim doğru variantımızdır. 60-cı sualın da izahı aydın oldusa, keçid edirik 61-ci suala. Yenə bizə qatlanmış bir kağız verilib. Müstəvi təsvir mövzusu ilə bağlı bir sual tipidir. Artıq kifayət qədər bu suallardan izah etmişik. Rahat şəkildə bunları yazmağa e, yazmalısınız. İndi baxaq. Təməl qaydamız nə idi? Demişdik ki, ilk kəsiyimiz, yəni sonuncu kəsim sard olunubsa, yəni ilk kəsik hardadsa, digər hissələrdə də kəsiyimiz eyni yerdə olmalıdır. Baxın, cavab variantlarına baxırıq. Bütün cavab variantlarında burada kəsik dəyişmədən qalmalıdır. Yəni yuxarıda necə verilibsə, eyni vəziyyətdə burada da qalmalıdır. Bütün variantlara baxırıq ki, olduğu kimidir. Yəni burdakı kəsimiz necədirsə, cavab variantlarının hər birində həmin hissədə kəsişiklər eynidir. Buna əsasən heç bir şey edə bilmiriksə, kəsməyə artıq simmetrik formada fiqurları açmağa. Simmetrik fiqur formada fiqurları açmağa çalışsaq. Baxın, çox vaxt açmağı birbaşa yoxlamayın. Çünki çətini çəkəcəksiniz bu fiqurları çəkməyə. Çətini çəkəcəksiniz deyə hətta yanlış variantlara bilərsiz. Müəyyən ipucları tapın. Baxın məsələn, qara dairələrdən biri. Bu oxun arxa tərəfindədir. Birisi oxun tam ucundadır. İndi baxaq. Qara dairələrdən biri olsun oxun arxa tərəfində, biri olsun oxun ucunda. Doğru ola bilər. Hələlik baxmırıq. Baxın buna. Qara dairələrdən ikisi də oxun arxa tərəfindədir. Elə deyil. Heç biri oxun uc tərəfində deyil. Amma burada baxırıq ki, qara dairələrimizdən biri oxun ucundadır. Simmetrik fiqurda, simmetrik formada biz kağızı açmış olsaq, belə vəziyyət yarana bilməzdi. Əgər bu qara dairəmiz oxun ucundadırsa, yenə oxun ucunda verilməli idi. Burada baxırıq ki, yerləri yanlış verilib. B variantı getdi. Daha sonra baxın burada. Biri arxa tərəfindədir, biri üst tərəfindədir. Hələlik doğrudur, ola bilər. E ilə burda baxırıq. Biri arxa tərəfindədir, biri üst tərəfindədir. Doğru ola bilər. Baxın, E variantı yanlış olacaq. Nəyə görə? Biri arxadadır, biri üst tərəfdir. Amma baxın, qara dairəmiz, hər iki qara dairəmiz bu açıq hissəsində deyil, oxun. Yəni bu 90 dərəcəli fiqur olan hissəsində deyil, burdakı bucaq hissəsində deyil. Hər ikisində qara dairəmiz oxun sanki çöl tərəfindədir. Elə deyil. Amma baxın E variantına. E variantında qara dairəmizin biri sanki oxun iç tərəfinə baxır. Hər ikisi onsu da iç tərəfinə baxır. Ona görə deyəcəyik ki, E variantı yanlışdır, B və E variantlarını bu məsələsə çıxmış olacağıq. Qalır A, C və D variantları. İndi o variantlar arasında müəyyən fərqlərə baxmağa çalışaq, simmetrik olaraq fiqurları açmağa çalışaq. Baxın, C variantındakı fərqliliği görə bilisəz əslində rahat şəkildə onu silə bilərdik. Biz sol tərəfdən bu kağızı tutub sağa doğru atsaq, baxın burada görsənib ki, sağdan sola doğru qatlanıb. Soldan sağa doğru açmış olsaq Əgər burdakı oxumuz bu burada sola baxırsa, burada necə sağa baxa bilər? Deməli artıq baxın, istiqamətlərimiz bir-birin əksi veriblər. Simmetrik olaraq verməyiblər. Əgər biz bu ox istiqamətində həmin fiqura baxmış olsaydıq, burada tam simmetrik bir fiqur yaranmalı idi, elə deyil. Ox istiqamətinə baxdıqda qara dairələr bəli, yaxın küncdədir, ola bilər, problemi yoxdur. Amma burdakı oxun biri qara dairəyə baxır, burada isə əks istiqamətə baxır. Deyəcək ki, bu artıq doğru vəziyyət deyil. Bu nə səssəndə C variantı silmiş olacaq. Qalır A və D variantları. İndi onlar arasındakı fərqlilikləri tapmağa çalışaq. A və D variantları arasındakı fərqliklər hardadır? Baxın, burada belə bir fərqli hissələrimiz görünür. Bu fərqli hissələri müəyyən etməyə çalışaq. Biz əgər soldakı bu kağızı sağa doğru açmış olsaq, hansı vəziyyəti anlayaq? İndi baxaq ona. Baxın, elə birbaşa D variantını açmağa çalışmadan D variantını silə bilərik. Çünki Qara dairələrimizdən biri. Bax bu istiqamətdə olan qara dairə simmetrik olardı bura keçdikdə. Yenə burdakı oxun arxa tərəfində qalmalı idi. Amma burada baxış kimi qara dairəmiz oxun tam küncündə qalıb. Yeri dəyişib, doğru verilmiyib. Eyni zamanda burdakı qara dairəmiz, baxın, oxun bu hissəsində verilib, amma burada görün harda verilib? Yenə tam küncündə verilib. Burdakı bucaq hissəsində verilib. Deməli De variantda bu nə səbəbindən yanlış olmuş olacaq? Sadəcə simmetrik olaraq fiqurlarla baxmış olsaydınız siz asmağınıza ehtiyac yox idi. Rahat şəkildə doğru variantın A variantı olduğunu tapa bilərdiniz. 61-ci sualda da doğru variantımız oldu A variantı. İndi keçid edirik 62-ci suala. 62-ci sualımız sağ tərəfdədir. 62-ci sualımız fəzə fiqurlarla bağlı bir sual tipidir. Kubun ixtiyari iki görünüş forması verilib, birinci və ikinci forma. Biz müəyyən fırlanma mənzasında alınan növbətə bir formanı, müəyyən bir görünüş formasını tapmalıyıq. Diqqətlə baxmış olsaq, baxın. 1-ci görünüş formasında da görürük ki, diaqonal xətlərimiz burdakı tərəfə birləşib, kvadrat olan hissədən burdakı sağ tərəfə birləşib. 2-ci görünüş formasında da görürük ki, kvadratlar olan, kiçik kvadratlar olan tərəfə bir tərəfdən burdakı x-imiz birləşir, bir tərəfdən də plus birləşir. Deməli bu tərəfin bir küncündə burada olacaq diaqonal xətt, burada da olacaq digər diaqonal xəttimiz. Yəni bu kiçik kvadratlara baxaraq cavab variantlarını əsasən silə bilərik. A variantına baxmış olsaq, baxın, diaqonal xətlərimizdən hər ikisi birləşməliydi bu kiçik kvadratlara elə deyil. Amma A variantına baxırıq ki, diaqonal xəttimizdən biri bu kiçik kvadratlara birləşməyib. Deməli A variantı artıq yanlışdır. B variantına baxın, diaqonal xətlərdən biri birləşib, digəri yenə birləşməyib. B variantı da yanlışdır. Ki variantı bu əsasında rahat şəkildə silə bilərdi. C və E variantları qalır. E variantı da rahat şəkildə görünən variantdır. Birbaşa E variantında üstündə işləyəcəyik indi. Baxın, plusun üstündə aşağıdan yuxarı doğru baxmış olsaq, plusun üstündə burada xımız var. Sağında belə bir diaqonal xəttimiz var. Biz ikinci görünüş formasına sağ tərəfdən baxmış olsaq, plusun üstündə burada bizim xımız var. Sağ tərəfində nə var? Əgər sağ tərəfdən bu ox istiqamətinə baxmış olsaq, görərək ki, sağ tərəfində burada Bizim kiçik kvadratlar olan tərəfimiz var. Yəni diaqonal xəttimiz yoxdur. Diaqonal xətt artıq sol tərəfdə qalmış olacaq. Burda isə E variantında sağ tərəfdə verilib. Dedik ki, belə bir hal mümkün deyil. Ona görə E variantda yanlış olunmuş olacaq. C və D variantları arasında qalmışıq indi. Baxın, yeni bir tərəf verilib. C və D variantlarında iki dənə paralel xəttdə olan tərəfimiz var. Əgər biz bu kubun açılışını çəkməyə çalışmış olsaydı əvvəlcədən. İxtiyari bir kub açılışı çəkək. 1 2 3 4 və bu Digər tərəfləri çəkmiş olsaq, ha. Baxın, bilir ki, hər bir tərəfin, hər bir tərəfin 4 qonşusu olur, bir dənə də qarşı tərəf olur. Məsələn, ixtiyarı bu tərəfi götürək. Qonşu tərəflər hansılardır? 1, 2, 3, 4. 4 dənə qonşusu olur. İxtiyarı bir dənə qarşı tərəf var, o da bu tərəfdir. Sonuncu da verilmiş tərəfimizdir. Yəni hər bir tərəfin 4 qonşusu, bir də ki qarşı tərəf olur. Bu nə əsasında cavab variantlarına baxaq. Baxın, Bizim burdakı kvadratlar olan tərəfimizin qonşu tərəflərindən biri bu diaqonal xəttdir, biri bu diaqonal xəttdir. Digər tərəfdəki qonşu tərəflərindən biri plusumuzdur, biri də xımızdır. Dörd qonşu tərəfin 4-də verilib. Deməli bu, bu tərəfin ancaq hansı tərəfi yoxdur, qarşı tərəfi verilmir. Qarşı tərəfi ixtiyarın bir dənə fiqur ola bilər, ixtiyar bir tərəfi ola bilər. Sevədə variantlarında görürük ki, onsuz da ixtiyari bir fiqur verilib bizə. Paralel olan ikilə düz xətt. Ağır paralel olan ikilə düz xətt Bizim bu kiçik kvadratların qarşı üzüdirsə harda yerləşmiş olacaq? İkinci fiqura baxın, ikinci görünüş formasına. Əgər bizim bu kiçik kvadratlarımız yuxarıdadırsa, bu halda paralel düz xətlərimiz olacaq aşağı alt hissədə burada. Bu halda deməli bizim bu iki tərəfimiz necə olacaq? Qarşı-qarşı olmuş olacaq. Bundan istifadə edə bilərik, istifadə etməyə də bilərik. Birbaşa indi CVD variantları arasında düşünməyə çalışaq. Baxın. Əgər biz Paralel düzxətlərin üzərində diaqonal xətt olduğunu düşünmüş olsaq, diaqonal xətlərimizdən biri sol tərəfdə qalacaq, biri arxadaq tərəfdə qalacaq. Nəyə görə? Ona görə ki, baxın, burada kiçik kvadratlardan birinə x birləşib, birinə + birləşib, digər tərəfdəki kiçik kvadratda burdakı diaqonal xətlərimiz birləşməlidir. Ona görə biri solda olacaq, biri də arxada olmuş olacaq. Əgər C variantı doğru olmuşsa, burdakı paralel tərəflərin üzərində bir diaqonal xətt olmalıdır. Düşünək ki, fiquru bir dəfə sağa doğru çevirmişik. Burdakı tərəfimiz və bir dəfə sağa doğru çevitəndən sonra bir dəfə arxaya doğru aştırmışıq. Burdakı tərəfimiz, iki paralel xətlərimiz önə doğru çıxıb. Bu halda bizim burdakı xımız sağ tərəfdə olacaq ya yox? Əsas onu gözləmək və üzərindəki diaqonal xəttimiz bu bağlantıda bu formada olacaqmı ona baxmalıyıq. Amma bu qədər irəli getməyə ehtiyac da yoxdur. Diaqonal xəttimizin bir tərəfi baxır hara? Bir tərəfi birləşib x-a. Bir tərəfi birləşib burdakı paralel fiqurlu tərəfə. Elə deyil? Amma biz demişdik ki, diaqonal xətlərdən E, kənarları diaqonal xəttin hara birləşməli idi. Burdakı kiçik kvadratlarla bir-birinə birləşməli idi mütləq. Heç bir tərəfdə buna birləşməyib. Əgər biz düşünmüş olsaydıq ki, yaxşı, diaqonal xətti gəlib bu hissədə həmin kiçik kvadratlara birləşib. Yəni burada sol tərəfdə olan kvadratla olan tərəfimizdir. Bu halda bizim bu iki tərəfimiz bir-birinə qonşu olmuş olacaq. Amma biz dedik ki, bu yeni tapdığımız tərəflə kiçik kvadratla olan tərəflərimiz qarşı-qarşıyadır. Bu halda qonşu olurlar, deməli C variantda bu hissəyə baxa bilməliyardı artıq. Yaxşı, kiçik kvadratları çəkmiş olsaq bu tərəfə. Bunda necə bir vəziyyət yarandı? Baxın, bu səfər qarşı-qarşı yadlar. Heç bir problem yoxdur. Amma xla plus eyni anda kiçik kvadratlardan birinə birləşirdi. Elə deyil. Amma burada baxırıq ki, biz Pilusumuzu harda çəkirik, çəkik. Pilusumuzu aşağıda çəkmiş olsaq, eyni tərəfdə birləşməyəcəklər. Çünki diagonal xətt hissədə, diagonal xəttimizin birləşdiyi kiçik kvadrat burdadırsa, digəri tamamilə əks istiqamətdə olmalı deyil, çünki onlar da öz aralarında bir diagonal fiqur əmələ gətiriblər. Yəni olacaq aşağı hissələrdə bir yerdə. Bu halda biz x-i heç bir halda qura bilmərik. X məcburən olmalıdı burada diagonal xəttin yanında olmalıdı ki, x-imiz onlar birləşsin, birləşdik istiqamətdə də kiçik kvadratımız olsun. C variantında bu halı heç bir halda qura bilməyəcəksiniz. Ona görə də deyəciz ki, C variantımız da yanlışdır. Yeganə D variantı qalır. Doğru variantımız da olacaq D variantı. 63-cü suala baxaq. Şəkil məsbətlərinə bağlı asan bir sual tipidir yenə. Diqqətlə baxmış olsaq, 1 2 3 dəyər şəkillərimizə rəqəmləyək. 3 şəkilin birləşməsindən sağ tərəfdəki burdakı fiqurumuz alınıb. Baxın, diqqətlə baxmış olsaq görərik ki, ikinci şəkilimiz, ikinci sərədə duran şəkilimiz burada olub ən altdakı şəkil və ya ən üstəki şəkil bu şəkildə də baxa bilərik. Yəni birinci is nəyə çəkəcək? Kvadrata çəkmiş olacaq və ikinci yerdə durağan şəkilimizi çəkmiş olacaq. Birinci, ikinci yerdə durağan şəkilimizi çəkirsə. Əsas şəkilimiz olacaq çevrə. Onsuz da bütün variantlarda əsas şəkilimiz hansı verilib? Çevrə olaraq verilib. Və nə görürük? Bütün fiqurlarımızın xətləri və rəngləri əksinə dəyişib. Baxın. Kvadratın xətləri əvvəl şaqul idi, burada parallel və ya üfüqi verilib. Deməli, burada çevrəyinin xətləri üfüqi idisə, bizdə cavab variantında şaqul verilməli idi, elə deyil? Baxırıq. A variantı füqüdür, yanlışdır. E variantı füqüdür, yanlışdır. B, C də C və D-də şaqlıdır, doğrudur. İndi baxaq. Məsələn, burdakı çevrəyə baxın, bunun da xətləri. Burada paraleldir, amma burada şaqlı verilib. Deməli, bizim altıbucaqımızın burdakı xətləri şaqlıdsa, cavab variantında paralel verilməlidir. Baxaq indi cavab variantında. Baxın, D variantında necə verilib? Şaqlı verilib. Deməli, D variantda yanlışdır. B və C variantları arasındakı fərqə baxın. Mərkəzdəki isə ağ və qara tərəfləri bir-birinə İndi birbaşa sonuncu fiqurumuza baxmış olsaq, baxın sonuncu fiqurumuza. Ağ hissələrimiz olub qara, qara hissələrimiz olub ağ. Mərkəzdəki hissəmiz qara idi, burada olub ağ. Kənardakı üç bucaqlar, kiçik üç bucaqlarımız ağ idi, burada hər biri olub qara. Deməli rənglərimiz əksinə dəyişməlidir. Sol yuxarı künc qaradsa, cavab variantında sol yuxarı künc nə olmalı olacaq? Ağ olmuş olacaq. Vaxt hissə variantda yenə qara verilib, qara ola bilməzdi. Qalır ki, yəni doğru variantımız B variantı. 64-cü suala baxaq. Analojiya-anaqram mövzusu ilə bağlı bir sual tipidir qorxaq cəsur uyğunluğuna bir variant tapmalıyıq. Qorxaq və cəsur bir-birinin əksidir. Zid antonim sözlərdir. Kobud qaba sinonim sözlər də olmayacaq. Paxıl xəsis oxşar məna sözləri də olmayacaq. Baxın, səssiz pısıltı oxşar məna sözləri də olmayacaq. Şərəfli qürurlu yenə eynidir. Qenaətçil və bəd xərç bir-birinin əks mənalı sözlərdir. Deməli, doğru variantımız olacaq Y variantı. 65-ci sual yenə eyni sual tiplərindəndir. Zəfəran ədəbiyyat. Baxın, Zəfəran ədəbiyyatlardan biridir. Vələs nədir? Vələsə ağaclardan biri olmuş olacaq. Baxın, vələs meşələrdən biri deyil, odunlardan biri deyil, kollardan biri deyil, ən zəman tərvəzlərdən biri də deyil. Ən uyğun variantı qurmalıyıq. O da D variantda verilmiş ağacdır. 66-cı sualda yazılıb ki, hərflərin sırası pozulmuş beş sözdən dördü arasında məntiqi əlaqə vardır. Fərqli sözü seçin. Diqqətlə baxmış olsanız müəyyən variantları rahat şəkildə görə bilərdiniz. Baxın, B variantında nə yazılıb? Federasiya yazılıb. D sonra D variantında respublika yazılıb. Dövlət quruluşları dövlət idarəetmə formalarıdır. Bunları düşünməli ki, başqa hansı dövlət quruluşları, dövlət idarəetmə formaları var? Məsələn, E variantda ona görə monarxiya rahat görə bilərdik. A variantda is imperiyanı rahat şəkildə görmək mümkün idi. Bizdə qalıb bir dənə C variantı. Elə fərqli variantımızda C variantı olmuş olacaq. Dövlət quruşları, dövlət idarəetmə formalarıdır. Müəyyən qədər əsində yanıla bilərdi. C variantını tapmasaz, C variantının əsində yazılıb fleqmatik. Fleqmatiksə insan forma, insan tiplərindən, insan temperamentlərindən biridir. Yəni ə, qara qabaq dediyimiz insan tiplərinə uyğun gəlir, səssiz, çox danışmayan insan tiplərinə uyğun gəlir. Yəni burada tamamilə fərqli mənalı bir söz verilib. Doğru variantımız olacaq C variantı. Amma əgər S C variantını görmüş olmasaydınız. İmperiya da, Federasiya da, Respublika da, Monarxiya da. Bunlar dövlət quruluşları və dövlət idarəetmə formalarıdır. Burdan belə bir məntiq yürüdə bilərdiniz ki, bəli, bunların hər biri bir-birindən yaxın mənalı sözlərdir. E variantı ortaya çıxmırsa, deyəcəkdirsiz ki, daha doğrusu C variantı ortaya çıxmırsa, deyəcəkdirsiz ki, fərqli variantımız C variantıdır. Amma rahat şəkildə burada fleqmatik dəsində görmək mümkün idi. 67-ci suala keçid edəy indi. 67-nin sualımız mətnin məntiqdə hələ bağlı bir sual tipidir. İndi növbədə mətnimizi oxuyaq. Araz, Bahar, Cavid, Daud, Elnara və Fəridə günün adı şəxslərin bildikləri xarici dillər haqqında aşağıdakılar məlumdur. Onlar alman, ərəb, ingilis və rus dillərini bilirlər. Bir dil ən çox 2, ən az 1 nəfər bilə bilər. Hər kəs yalnız bir dili bilir. Müəyyən halda bunları qurmağa çalışaq. Baxın. Hansı dillərimiz var? Alman dili var, ərəb dili var, ingilis dili var və rus dili var. Bir dili ən çox 2 nəfər bilir. Bir dildən çox 2 nəfər bilir. Məsələn, 2 dənə alman dilini bilənlər ola bilər ən azı bir nəfər bilir. Yəni bütün dilləri mütləq bilənlər olmalıdır. Hər kəs yalnız bir dili bilir, yəni amma şəxslərimizdən hər kəs ancaq bir dil bilir. Məsələn, bu necə olmuş olacaq? Hər kəs yalnız bir dili bilirsə, Aras ancaq bir dili bilə bilər və ya Bahar ancaq bir dili bilə bilər. Ərəb dilini yalnız bir oğlan bilir. Ərəb dilinin altına bir nöqtə qoyaq, bunu yalnız bir oğlan biləcək. İki qız rus dilini bilir. İki qız rus dilini bilirsə. Baxın, İki qız rus dilini bilirsə, onsuz da rus dilində maksimum 2 nəfər ola bilər. Demişdi axı, bir dil ən çox 2 nəfər bilə bilər. Deməli rus dilində maksimum 2 nəfər ola bilərsə, bunlar da qızlar olacaq. Oğlanlar olmayacaq. Yəni Araz, Cavid, Davud bunlar rus dilini bilə bilməz. Rus dilinin altından onlar yazaq və üzərlərinə xətt çəkək. Araz, Cavid və Davud. Bunlar yazdıq üzərinə xətt çəkdik. Geri qalıq kimlər? Bahar, Elnarə, Fəridə və Gülnar. Bu 4-dür üstündə hər 2-2 qruplaşdırsaq bilə bilərlər. Daha sonra Başqa bizə nə verir? Bahar Alman, Elnaris İngilis dilini bilir. Baharı yazaq Alman dilinə. Bunlar bizim dillərimiz yuxarıda olanlar. Elnaris İngilis dilini bilir. Baxın, 4 dənə qızımızdan dedik 4 dənə qız var. Bahardır, Elnarədir, Fəridədir və Günnardır. Bunların biri Alman dilini bilir, biri İngilis dilini bilir. Bahar Almanı, Elnaris İngilis dilini bildi. Rus dilində bilən 2 dənə qızımız olmalı axı məcburən. Deməli bunlar kimlər olacaq? Biri olacaq Fəridə, biri olacaq Günnar. Fərdə və günləri də yazacağıq rus dilinə. Bu halda ancaq kimləri qalıb? Oğlanlar qalıb. Oğlanları yerləşdirməliyik. Oğlanlarla bağlı isə əlavə məlumatımız yoxdur. Hansı oğlanlar qalıb? Arazdır, Caviddir və Davuddur. Bu üçünü yerləşdirməyə çalışmalıyıq. Üçünü necə yerləşdirə bilərik? Məsələn, alman dilinə bir dənə oğlan ata bilərik. Ərəb dili dedik bir nəfər bilən var. Ərəb dilinə bir dənə oğlan ata bilərik. Artıq rus dilini bilən oğlan ola bilməz. Çünki onun üçün rus dilini 2 nəfər bilməlidir maksimum. Onlar da qızlardır. Amma hansını hansını etmə, harə yazacağımızı bilmirik. Müəyyən ehtimallara əsaslana bilərik. Ona görə birbaşa sualımızı oxuyaq. Yazıb ki, aşağıdakılardan hansı ikisi mütləq fərqli dilləri bilirlər? Araz və Elnar yazılıb bu variantında. Baxın, Elnar İngilis dilini bilir. Biz Araz da İngilis dilini ata bilərik. Buna heç bir şey bizə mane olmur. İngilis dilində iki nəfər olar, biri bir, oğlan, biri qız. Deməli A variantı ola bilər. Mütləq fərqli dilləri bilmirlər. B variantda yazılıb Araz və Bahar baxın Araz və Baharı biz yenə eyni yerə yaza bilərik, heç bir problemimiz yoxdur. Yəni burada heç hansı bir məhdudiyyətimiz yoxdur. B variantı olacaq. C variantına yazılıb Cavid və Davud. Baxın, Cavid və Davudu biz eyni yerə yaza bilmərik. Əgər ərəb dilinə Cavid və Davudu, ümumiyyətlə oğlanların heç birini eyni anda yaza bilməyəcəyik. Çünki ərəb dilinə yaza bilmərik. Ərəb dilində ancaq bir nəfər var. Baxın, yazılıb ki, ərəb dilin yalnız bir oğlan bilir. Artıq Cavid buraya yazmışıqsa Davudu və ya Arazı bura yaza bilmərik və ya Davudu bura yazmışıqsa digərlərini bura yaza bilmərik. Əgər bunları alman dilinə bir yerə yazmış olsaq, görərik ki, alman dili artıq 3 nəfər bilir. Eyni ilə ingilis dilinə yazmış olsaq, görərik ki, ingilis dili artıq 3 nəfər bilir. Biz axı demişdik, bir dilə ən çox 2 nəfər bilə bilər. Buna görə deyəcəyik ki, oğlanlar heç bir aldı eyni yeri yaza bilməmiş. Sevariyətə görək ki, Cavid və Davud eyn yerdə olmayacaq deyə. Onlar həqiqətən ikisi fərqli dillər bilmiş olacaqlar. Doğru variantımız ona görə birbaşa deyəcək ki, C variantıdır. Davud və Elnar-da heç bir problem yoxdur. Ola bilər. Məsələn, Davudu buraya yaza bilərik, Cavitlə Elnar-da ola bilər. Məsələn, Cavit də buraya yaza bilər rahat şəkildə. E variantı və D variantında silmiş olsaq, ancaq C variantı deyəcək ki, doğru variantımızdır. 68-ci sual. Yenə analogiya, anaqram mövzusu ilə bağlı bir sual tipidir. Küyrə və dairə verilib. Kürə fəzəfi qürüdür, dairə müstəf qürüdür. Eyni qayda qanunuğu tapmalıyıq. Baxın, birbaşa B variantına baxın. Kub və kvadrat. Kub fəzəfi qürüdür, kvadrat isə müstəf qürüdür. B variantı deyəcək ki, bizim doğru variantımızdır. Piramida və prizma yazılıb dedə. Hər ikisi fəzəfi qürüdür. Uyğun olmayacaq. Paraleloqram və düzbucaqlı. Hər ikisi müstəf qürüdü olmayacaq. Paralelpiped və trapesiya. Bəli, paralelpiped Müstəf fəzəfi fiqurdur, trapesiya fəzəfi fiqurdur. Doğrudur, amma eyni fiqurlar deyil. Trapeziya ilə paralepiped eyni fiqur deyil. Paralepepdin müstəvi fiquru hansıdır? Müstəvi halı hansıdır? Parallelogramdır. Əgər trapesiya yerinə parallelogram olmuş olsaydı, bəli, doğru götürə bilərdik. Ona görə deyəcək C variantda yanlışdır. Çünki dairə birbaşa kürənin müstəvi versiyasıdır. Kvadrat da kubun müstəvi versiyasıdır. Silindr və konus yenə hər ikisi fəza fiquru olmuş olacaq. Ona görə E variantında silmiş olacağıq. 69-da yenə analogiya naqram mövzulu bağlı sual tipidir. Şeir, poeziya, nağıl, nə oyun gəlmiş olacaq? Baxın, şeir, poeziya tiplidir. Nağıl isə nəsr tipli. Əsərdir. Ona görə birbaşa deyəcəyik ki, doğru variantımız D variantıdır. 70-ci sualımız rebuslar mövzulu bağlı bir sual tipidir. Ədədlərimizin sayı çox olduğuna görə biraz qarışıq görsənə bilər, amma elə də çətin test değildi. Ümumiyyətlə nə demişdik? Rebuslar mövzusunda xüsusən. Hər hansı ədədlərimiz fərqlənirsə, hər hansı şərhələrimiz fərqlənirsə, onlar nəticə ola bilər. Nəticəmiz varsa, digər ədədlərdə neçənin nezdə aldığını müəyyənləşdirməyə çalışmalıyıq. Ən sadə yolumuz nədir? Baxın, 5 və 8 fərqli şərhələr çərçivəsində verilib. Deməli 5 və 8 bizim nəticəmizdir və onların qruplaşmasından, bir-birinə vurulmasından və toplanmasından müəyyən bir nəticə alınıb. İndi baxaq. Ən rahatcıkın nə edə bilər? Kənardakı ədədləri toplayaq. Ən rahat görə biləcəyimiz iş budur. Yəni çox da qeyri-adi şey tələb etməyəcək sizdən. Birbaşa hesablamış olsaq, baxın. 2-nin üzərinə 5, 7, 7-nin üzərinə 2. 9, 10, 13, 14, 20, 22, 25, 27, 31, 33, 7 də burada 40 vermiş olacaq. Baxın, bütün kənardakı ədədlərimizin cəmi bizə verəcək 40-ı. 8 də biz 5-ə vursaq 40 almış olarız. Əyin qaydada baxın burada 9 6 vuraraq 54 alarıq. Baxaq bütün cəmimiz bizə 54 verəcək yə ox. 7 3 və 7 10 14 16 19 25 27 33 37 40 46 48 49 və 54. Həqiqətən bunların cəmidə bizə 54-ü verdi. 9la 6 xüsusilə bizə 54-ü vermiş oldu. İndi baxaq. 2 nömrədə cəmimizi tapaq. 4 6 10 14 24 25 27 28 31 33 34 37 39 40 və 42. Ümumi cəmimiz bizə nəyi verdi? 42-ni vermiş oldu. 42 6 ilə nəyin hasilidir? 6 ilə 7-nin hasilidir. Deyəcəyik ki, sual işarəsinə yerinə birbaşa B variantındakı 7 olmalı idi. 71-ci suala baxırıq. Şəkil münasibətlərlə bağlı bir sual tipidir. Diqqətlə baxmış olsaq, sanki baxın nömrəli ilk nömrədə 1-ci, 2-ci, 3-cü və 4-cü. Baxın, 1-ci və 4-cü şəkillərimiz yeni şəkillərdir. Sadəcə rənglərimiz əksinə dəyişib. Sanki 1-ci şəkil gətirib qoyub 4-cünün yerinə. Qara hissəmiz olub ağ, ağ hissələrimiz olub qara. Eynən. Burda. Burdakı kiçik hissəmiz, baxın, bu hissəmizi götürüb çəkəcək bura, rəngimiz əksinə dəyişəcək və burdakı bu kiçik hissəmizi götürüb qoyacaq bura, 2 yazılan yerə və rənglərimiz əksinə dəyişmiş olacaq. İndi baxaq. C və variantlarını bir-bir yoxlayaq. Əgər A variantına baxın birinci bu hissəyə. Bu hissəni götürmüş olsa aşağıdakını, köçürmüş olsa yuxarı. Burda 2-dən kiçik belə e, qara üçbucaqlarımız var. Onlar çevriləcək ağ üçbucaq olacaq, doğrudur. Ağ rombumuz çevriləcək qara romb olacaq, doğrudur. Baxın, A variantı yuxarı hissəsi həllik doğrudur. İndi baxaq aşağı hissəsinə. Bu aşağı e, düşmüş olsa Baxın, yuxarıda ağ üçbucağımız, qara üçbucağımız var. O olacaq ağ üçbucağ doğrudur. Mərkəzdə qara kvadratımız var, o olacaq. Ağ kvadrat doğrudur. Qalan isərimiz də qara rəngdə olmuş olacaq. Deyək ki, A variantında heç bir problem yoxdur. A variantı bizim doğru variantımızdır. İndi baxaq B variantına. Baxın, B variantında qara üçbucaqlar burada da olduğu kimi verililib. Am biz dedik ki, rənglər əksinə dəyişməlidir. V variantə gedəcək. Daha sonra baxın C variantında yanlışdır. Qara üçbucağımız, kiçik qara üçbucağımız və qara kvadratımız olduğu kimi qalıb. Biz dedik ki, İşte digər tərəfə keçəndə, əksinə keçmiş olanda rənglər də əksinə dəyişməlidir. C variantı buna görə yanlışdır. Daha sonra D variantında yanlış olan nədir? Baxın, olduğu kimi keçirirdik biz fiqurlarımızı. Yəni burdakı qara üçbucağımız burada nə olacaq? Burada olacaq, amma rəngi dəyişəcək, ağ olacaq. Am baxırıq ki, burdakı qara üçbucağımız rəngin dəyişib, amma əks istiqamətdə verilib, aşağıda verilib. D variantı buna görə yanlışdır. E variantında isə düşünsək ki, maksimum gücə əks etmişik biz. Baxın, burdakı fiquru, bu fiquru gücüyəksilə bura köçürülmüşük. O halda E variantın yuxarı hissəsi doğru alınardı. Amma baxın, biz yuxarıdakı bu fiquru gücüyəksilə bura köçürülmüş olsaq, bu halda məcburuq burdakı üçbucaqımız gəlsin, düşsün bu hissəyə. Amma burada baxırıq ki, üçbucaqımız yuxarıda qalıb. Yəni bir tərəfdən gücüyəksilib, bir tərəfdən olduğu kimi köçülüb. Eyni qayda qanunuğu tətbiq etməli idi. Ona görə deyəcək E variantda yanlışdır. Heçsiz digər variantlara baxmanız ehtiyac yox idi. Birbaşa A variantına baxdıqda onu da sübut etdikdən sonraki hə, bu tam doğru variantdır. Digər variantlarla vaxt itirməyə bilərdiniz. 71-ci sualdan sonra indi baxırıq 72-ci suala. Cədvəllər mövzusu ilə bağlı bir test tipidir. Operatorlarla qarışıq cədvəllər verilib. Baxın. Operatorumuz qara çubuqdur. Sanki 13 və 5-dən aldım nə? 16. 13 və 5-dən 16 necə ola bilər? Baxın. Müəyyən bir qayda qanunluq tapa bilərdi əslində. 13 və 5-dən alınmayıb, doğru yazmadıq. Nəcisini alım 13 və 4-dən daha doğrusu. Nə almışıq biz? 13-ə baxırıqsa, bura 4-ə baxaq, 3 alınıb. Necə yaza bilərik? 13 və 4-dən 3-ü necə cavablarik? 4-ün kvadratı bizə verir 16-nı. 16-dan da biz 13-ü çıxmış olsaq, bizə 3-ü vermiş olacaq. Deməli qayda-qanluğumuz nə oldu? Yuxarıdakı ədədləri yüksəkliyi kvadratda. Məsələn, 5-in kvadratı bizə verir 25. 25-dən biz burdakı 9-u çıxmış olsaq, çünki 9 da 5-in gəzişməsində 16 yerləşir. 25-dən 9-a çıxılmış olsaq bizə 16-nı vermiş olacaq. Eyni qaydada. 6-nın kvadratı, yəni 36-dan biz burdakı 15-i çıxmış olsaq bizə nəyi verəcək? Burada alınmış 21-i vermiş olacaq. İndi biz nə etməliyik? Sual işarəsini tapmalıyıq. 6 ilə 9-dan alınıb burdakı sual. Nə edirdik? 6-nı yüksəldirdik kvadratda, ondan çıxırdıq 9-u. 6-nın kvadratı bizə verəcək 36-nı. 36-dan 9 çıxanda bizə 27-ni vermiş olacaq. Buna əsasən deyəcək A variantı bizim doğru variantımızdır. 71-ci suala baxırıq. Cədvəl, qrafik, diaqram mövzusu ilə bağlı bir sualdır. Bizə nə verilib? Aşağıdakı qrafiklərdə fabrikdə istehsala olan məhsul, işçilərin sayı və maya dəyərlər arasındakı əlaqə göstərilmişdir. İşçilərin sayı və məhsulla bağlı diaqramımız birinciyidir. Maya dəyəri ilə işçilərin say arasındakı diaqramımız isə ikincidir. Yazılıb ki, əgər fabrikdə 50 nəfər işləyirsə, onun 50 nəfər işlədiyi hal diaqramda bizə verilib, qrafiklərdə verilib. Hər məhsulun satış qiyməti 9 azn olarsa, Mənfət maya dəyərinin neçə faizini təşkil edər? Baxın. 50 nəfər işçi olduğu halda məhsul sayımız nə qədər olur? 400. Biz burdan gəlirimizi tapmaq üçün, mənfəətimizi tapmaq üçün nə etməliyik? Məhsul sayını vurmalıq məhsulun qiymətinə elə deyil, orada nə qədər gəlirimiz olduğunu biləş. Əgər deyir 50 nəfər işçi olarsa müəssisədə, bir, hər məhsulun satış qiyməti 9 azn olarsa eyni zamanda. Yəni 400 məhsulu 400 ədəd məhsul vuracaq 9-a. Yəni 1-ini 9 manatdan satmış olsaq, nə alarıq? 3600 manat almış olarıq. İndi 3600 manatı bir yerdən yazacağıq. Gəlir kimi. Gəlirimiz bərabərdir 3600 manata. Davamında nə istəyir? Mənfət maya dəyərinin neçə faizini təşkil edir və ya buna gəlirdə deyə bilərik, mənfət də deyə bilərik. Bizim olacaq gəlirimiz 3600 isə, daha doğrusu, mənfəətimiz nə qədər olmuş olacaq? İndi baxmalıyıq buna. Gəlirimiz 3600dür. Mənfəətimiz nə qədərdir? Gəl mənfəət bərabərdir gəlir çıxılın bizim maya dəyəri və ya yanımız xərclimiz. Maya dəyərimiz nə qədərdir? 50 işçi olduğu halda bizim maya dəyərimiz 3000 manatdır. Yəni gəlirdən biz maya dəyərini çıxmış olsaq, buna da yazaq maya dəyəri. Maya dəyərini çıxmış olsaq biz mənfəətə alarıq. Gəlirimiz 3600dür. Maya dəyərimiz 3000-dir. Çıxdıqda nə alınır? 600 manat alınmış olacaq. Deməli bizim mənfəətimiz 600 manatdır. Bunu da bir kənardan yazaq. Mənfəətimiz oldu 600 manat. Daha sonra bizdən nə istəyir? Mənfəət maya dəyərinin neçə faizini təşkil edir? Baxın, maya dəyərimiz 3000 manatdır, 50 nəfər işçi olduğu halda. Mənfəətimiz isə 600dür. Bizdən 600-ün 3000-in neçə faizi olduğunu tapmamız istəyir. Bunun üçün nə edəcəyik? 600 3000-ə bölüb 100-ə vuracağıq. Burda nə alınır? İxtisarlarımız 70 olsa, birbaşa deyəcəyik ki, 603000-in 20% olmuş olacaq. Yəni 73-cü sualda da doğru variantımız D variantı olmuş oldu. 74-cü suala baxırıq. Yenə rebuslarla bağlı bir sual tipi verilib. Çox da çətin deyil əslində. Bəli, ədədlər yenə çox qarışıq verilib deyə ə, ilkin halda sizi çaşdırıcı gələ bilər. Amma blok-blok baxmış olsaydınız rahat şəkildə görə bilərdiniz. Məsələn, buna bir blok şəklində baxaq. 6 4 və 5 4. Sanki bunlar bir-birindən qarışıqlı qruplaşdırılıblar. 5 dəfə 4-ün hasilinə baxsaq, 5 dəfə 4-ün hasil bizə 20-ni. Biz 20-ni 6 və 4-dən necə ala bilərik? 6-nın kvadratı - 4-ün kvadratı. Baxın, 20 bərabərdir 36-dan 16 çıxanda bizə həqiqətən 20-ni vermiş olur. Deməli, üçbucağın içərisində olan bu ədədlərin kvadratlar fərqi, kvadratların içərisində olan ədədlərin hasilinə bərabərdir. Bir yerdə də bunu sübut etməliyik mütləq. Baxın, 7-nin kvadratı bizə verir 49-u. 3-ün kvadratı verir 9-u. 49-dan 9 çıxanda 40 alırıq. Eyni zamanda 8 ilə 5-in hasildə bizə 40-ı vermiş olacaq. Deməli qayda qanunumuz tamamilə doğrudur. İndi bir-bir ədədlərimizi müəyyən etməyə çalışaq. Birincisi müəyyən edək k-nı. K-miz hardadır? Burdadır. Baxın, 5-in kvadratından, yəni 25-dən k-nın kvadratını çıxanda alırıq nəyi? 3 Üç vuruqlu 3-ü, yəni 9-u. Burdan nə almış o alacağı? K-miz nəsa ola bilər? Kamız olacaq 4. K-nın e, kvadratı, yəni 4-ün kvadratı bizə verəcək 16-nı. 25-dən də 16 çıxanda biz 9 qalmış o olacaq. Kamız oldu 4. İndi L-ni tapmağa çalışaq. Baxın, L-in kvadratından çıxırıq 1-in kvadratını. L-in kvadratından 1-in kvadratı çıxanda elə 1 alınır. Bərabər olur nəyə? 2 ilə 4-ün hasilinə, yəni 8-ə. Burdan L kvadrat bərabər olur 9-a. L-imiz də deməli 3-dür. L-nin yerinə də yazırıq üçün. İndi m-imizi müəyyən edək birbaşa, ondan sonra da cavabımızı rahat şəkildə tapa biləcəyik. Baxın, dedik 8-in kvadratı, yəni kvadratını, yəni 64-dən çıxırıq 5-in kvadratını, yəni 25-i. Bizə nəyi vermiş olacaq? Bizə verəcək 39-u. 39 nəyə bərabər olmalıdır? 39 və m-in hasilinə. 39 vurulsun m bərabər 39dursa, deyəcək m-imiz elə 1-dir. m-in yerinə də 1 yazmış olsaq, 4+3=7 üzərinə də 1 yəni də 8 vermiş olur. Deyəcək ki, 74-ün sualında da doğru variantımız Sə va riantda sonuncu sualımıza keçid edirik. 75-ci sual bu hissədə olan sonuncu sualımızdır. Verilmiş şəkildə neçə beş damalı fiqur e, tapmaq olar? Nümunədə göstərilən formada baxın. Bu formada fiqurlarımız var. Biz bunlardan neçə ədədini sol tərəftəki şəkildə tapa bilərik? İndi baxmalıyıq ona. Baxın, variantlara da baxmış olsanız, ən az olanı 56-dır, ən çox olanı 96-dır. 56 64 72 84 bu şəkildə ədədlərimizi verilib. Deməli həqiqətən çoxdur. Amma bu qədər şeyi biz birbaşa sayib tapa bilmərik. Deməli biz müəyyən qaydada bir neçə dəfə sayacağıq, ondan sonra simmetrik fiqurları birbaşa 2-yə vurmaqla müəyyən etmiş olacağıq. Ən birinci yuxarıdakı bunu təyin etməyə çalışaq. Baxın, aşağıda 2 dənə qara üçbucaq qara kvadratımız var. Yuxarıda isə 2 dənə ağ kvadratımız var. Bu qaydada sağa doğru getsək neçə dənə fiqur ala bilərik? Baxın, biri burada, biri burada Yenə biri burada, yenə biri də burada. Baxın, 4 dənə belə fiqurumuz alın. Elə deyil. Və biz eyni qaydada sağa sola doğru qaydayacağıq. Sağdan sola doğru qaydayacağıq. Nəyə görə qaydırırıq? Baxın, 4 dənə soldan sağa doğru gedəndə alındı. Sağdan sola e, sola doğru gəldəndə bu fiqurumuz alınacaq. Bu qaydada birləşdirmiş olsaq, sağdan sola doğru gəldəndə eyni məsafədə eyni fiqurlardır. Ölçülər eynidir deyə birbaşa eyni sayıda alınmış olacaq. Yəni 4 dənə də burada alınacaq. Olacaq 8 ədəd. Elə deyil. 8 ədəd burdadır. Növbəti 8 ədəd harda olacaq? Baxın, 2 dənəni də 8 dənə yerləşdirsə, bu 2 dənə də 8 dənə yerləşəcək elə deyil. Olacaq nəcisə dənə 16 dənə. 16 dənə oldu aşağıdan yuxarı. 2 fiqurun birləşməsindən 16 dənə aşağıdan yuxarı yerləşdi. Bəs başqa nəyə baxacağıq? Aşağıdan yuxarı yerləşdirdiksə, bir də yuxarıdan aşağıya doğru gəlməli. Elə deyil. Məsələn, necə? Bu qaydada birləşdirmiş olsaq. Hansı variant alarıq? Baxın, məsələn, bu variant rahat çəkildi. Görə bilirik burda. Sadəcə əksinə çevirib yerləşdirmişik bura. Bu halda 16 dənə aşağıdan yuxarıdsa, yuxarıdan aşağı da 16 dənə olacaq. Elə deyil, tamamilə simmetrik fiqurdur. Bold 16-nın da üzərinə 16-nı gələndə 32-ni vermiş olacaq. Yuxarıdan aşağı və aşağıdan yuxarı biz bu iki fiquru yerləşdirdikdə eyni zamanda soldan sağa, sağdan sola 32 ədədi yerləşdirə bilərik. Bəs başqa nəyə baxa bilər? İndi onu öyrətməyə çalışaq. Uzunluğa baxdıq, uzun istiqamətində baxdıq, uzunluq istiqamətində. İndi nəyə baxaq? Burdakı kiçik hissələrimizə baxaq birbaşa. Kiçik hissələrimizə necə müəyyən edəcəyik? Məsələn, belə bir fiqurumuz burada var, elə deyil. Bir dənə burada var. Bir dənə sizdə burada var. Baxın, iki dənə bu fiqur burada yerləşdi. Dedik ki, bu istiqamətdə iki dənə yerləşdirəndə əksisi də iki dəfə yerləşirdi, elə deyil. Birbaşa deyəcək ki, bura yerləşir 4 dənə. Daha sonra bunu sağa sürüşdürürəcəyik, gəlmiş olsa, baxın. Bir dənəsi bir qrup burada oldu, bir qrup burada olacaq hər ağı ağ verilən tərəfi bir sayda götürmüş olsa baxın bir qrup burada bir qrup burada olsa bir qrup burada olsa bir qrup da olacaq burada ümumiyyətlə 4 dənə qrupumuz olacaq hər qrupda saydıq ki 4 dənədir 4 dəfə 4 bizə verəcək 16-nı elə deyil deyəcək ki soldan sağa doğru yenə bu kiçik eninə bu səfər yerləşdirsək 16 dənə almış olacağıq soldan sağa doğru 16 dənədirsə Sağdan sola sola doğru saymış olsak yenə 16 dənə olacaq. Çünki simmetrik fiqurdur. 16 dənə də burada olmuş olacaq. Cəmi bizə nəyi verəcək yenə? 32-ni vermiş olacaq. 32 bu idi. 32 də əvvəlcədən hesabladığımız idi. 32 32 bizə ümumi cəmimiz verəcək 64-ü. Deyəcək ki, A variantı doğru variantdır. İndi sürətli şəkildə yenə bir də izahını verəcəm. Siz üçün daha aydın olmuş olsun. Baxın, ilk növbədə bu formada fiquru təyin edirdik. Dedi ki, Bu formada yerləşdirmiş olsaq, məsələn, birinci nümunəni bu formada yerləşdirmiş olsaq, əksinə olaraq ikinci nümunəni də yerləşdirə bilərik axı. Baxın, eyni yerə ikinci nümunəni də olduğu kimi yerləşdirə bilərik. Yəni bu blok daxilində biz 2 dəfə bu fiquru rahat şəkildə yerləşdirə bilərik. Hər iki nümunəni yerləşdirə bilərik. Buna görə uzunluğuna 2 növbədə hər hansı bir fiquru sayacaq idiq. Məsələn, yuxarıdakı nümunəni uzunluğuna saymış oalardıq. 1 2 3 və 4 4 dənə bu yerləşirsə, eyni zamanda 4 dənə də bu yerləşmiş olacaq. Çünki əksinə də qoyanda bu fiqurumuz yerləşir. 4 dənə bu alanda 4 dənə bu olmuş olacaq idi. Olurdu neçə dənə? 8 dənə, elə deyil. Daha sonra yuxarı doğru qalxacaq idi. Yuxarı doğru qalxanda baxın, 8 dənə də burada olacaq. Alınacaq nə? 16 dənə. Eyni zamanda biz yuxarı doğru qalxanda 16 oldusa, aşağı doğru kəndə ne isə nə olacaq? 32 dənə olmuş olacaq. 16 16 32 dənə olmuş olurdu. Enin uzunluğuna baxdıq. Soldan sağa baxdıq, sağdan sola baxdıq, yuxarı doğru qaldıq. İndi nəyə baxaq? Ən istiqamətində baxaq. Sanki bu şəkildə yerləşdirməyə çalışırdıq. Baxın, bir dəfə belə yerləşdirdik. Bir dəfə də bu qaydada yerləşdirmiş olsaq, iki dənə yerləşdirdiyi elə deyil. Eyni zamanda bu nümunələrdən bir idi. Sanki aşağıdakı nümunədir. Yuxarıdakı nümunə də onun simmetrik formasıdır. Onu da rahat şəkildə bura yerləşdirə bilərik. Əksinə yerləşdirə bilərik deyə deyəcək ki, baxın bu blokda axında 4 dəfə bunu yerləşdirə bilərik. Sağa doğru, sağa getmiş olsaq deyəcək ki, 16 dənə bu fiquru bura yerləşdirə bilərik. Baxın bu bloka 4 dənə, bu bloku 4 dənə, bu bloka 4 dənə. Eyni ilə bu bloka da 4 dənə. 4 x 4 bizə verəcək 16-nı. 16-sı yenə bu istiqamətdə olduysa, əks istiqamətdə də 16-dan olacaq axı simmetrik olduğu üçün. 16 * 16 bizə 256 vermiş olacaq. 32 ilə də bu 32-nin cəmi bizə 64-ü verir. Ona görə deyirik ki, 75-ci sualında doğru variantı A variantında verilmiş 64-dür. 1-ci hissənin izahı ilə burada 75-ci sualın 1-ci hissənin izahını yaxınlaşdırdıq. Qalan hissənin izahını 76-dan etibarən olan sualların izahını 2-ci videoda görmüş olacaqsınız. Növbəti izah videolarında görüşənə qədər, hələlik.